paytaxtda toya gələn qonaq pulu zərfə qoyaraq qutuya atırsa, bölgələrdə dəftərlər açılır, siyahı tərtib olunur və toya gələn qonaq adını siyahıya yazdırmalı olur. Mütəxəssislər isə qutunun dəftərdən daha etibarlı olduğunu bildirirlər. Sakinlər insanların köhnə ənəniyə sadiq qalaraq toy nəmərinin dəftərə yazılmasını düzgün hesab etmirlər. Əksər insanlar bildirir ki, toy nəmərinin dəftərə yox, qutulara atılması işin daha asan və əhəmiyyətli oldu. Tərəfdarıyam ki, qutulara salınsın. Bu daha yaxşı, həm rahat, həm yaxşıdır. Rayonlarda da bəzi yerlərdə indi yaxşı, konfortlu restoranlar var ki, onlarda artıq qutular qoyulub. Başqa bir tərəfdən isə hesab olunur ki, insanların toya yazdırmaq istədiyi nəmər gizli qalmalıdır. Yəni, ətrafdakılar bu məbləğin nə qədər olduğunu görməməlidir. Əks halda, birinin dəftərə daha yüksək məbləğ qeyd etdiyini görənlər narahatlıq keçirirlər. Onlar da məcburiyyət qarşısında qalaraq həmin məbləğin qədərində pul yazdırmaq barədə düşünürlər. Pul yazılmaq, belə deyək də, baxşiş vermək, bu gizli qalsa daha yaxşı olar. O qapalı olsa daha yaxşı olardı mənim fikrimcə. Kətlərdə pul yazdıranda hamı görür ki, filan kəs bu qədər baxşiş verir. Məmməd də görür ki, baxşiş bu qədər verir. Utanır, o məbləği sala bilmir. Düzülür 3-4 nəfər pul yazdırmağa dəftərə. Biri 100 manat atır, biri 50 manat atır, biri də 30 manat atır. Birə sıxıntı keçirir bir-birindən. Salamatı sakitcə yaz. Qoy kutusu, paketə atır ora, heç kəsində ondan xəbəri olmur ki, nə var, nə yox. Neçə-neçə toylar yola salan şadlıq evlərinin əməkdaşları isə hesab edir ki, rayonlarda, əsasən də kəndlərdə insanların hələ də dəftərlərə üst tutması təhlükəsizlik məsələsi ilə bağlıdır. Şadlıq evlərində təhlükəsizlik kameraları quraşdırıldığından qutulardan istifadə edilməsi mümkün olsa da, bunu kəndlərdə reallaşdırmaq mümkünsüzdür. Həyat toylarında indi kimsə ora yana qutu qoymur, təhlükəsizlik yana ki, təmin olunmur. Ona görə qutu sırf Şadlıq sarayı üçündür. Şadlıq sarayında yana bütün demək olar ki, təhlükəsizlik, yana təhlükəsizlik sistemi tam təmin olunur. Ona görə də qutu daha önəmlidir Şadlıq sarayları üçün. Dəftərlərin yaratdığı başqa bir problem isə pul yazdırılarkən yaranan sıxlıq ərəfəsində məbləği dəftərə qeyd edən şəxsin səhvə yol verə bilməsidir.